Təxminən 3 il bundan əvvəl mən bu qərarı qəbul etdim və artıq gəmi hazırdır. Gəmi hazır. Gör nə qədər şar qoy. Hə? Nə qədər şar qoy. Sizin şərəfinizə. Yəni təxminən 3 il bundan əvvəl sizin yubileyinizi qeyd edərkən təxminən 3 ildə tam var 20-ci ilin yanvar ayı. Yanvar ayı dedim. Yanvar yubiley 14 məclisində 3 ilə qalıb da 1 ay qalıb. 1 ay. 1 ay qalıb. 1 ay yarım belə qalıb. Dedim ki, qərar qəbul edirəm ki, növbəti gəmi Xoşbəxt müəllimin adına olacaqdır. Və hamı üçün sürpriz olmuşdu, o cümlədə xoşbaxtmıydı. O bilmirdi mənim hədiyəm nə olacaq. Hədiyəm də bana bu oldu. Görürsən, öncə dənizdə məndə neçə illərdir də həyatımı dənizdə qoymuşam. Mən sizə çox təşəkkürümü bildirirəm. Hörmətli prezident. Doğrudan da mənə böyük qiymət verdiniz. Mənim gördən də çox böyük bir hədiyə elədiniz. O bircə məni, o yox, bütün neftçiləri olan sizin hörmətinizdir. Ümumiyyətlə siz elə bizi ilə bir 10 il bir yerdə işləmişsiniz. O vaxtlar bir yerdə. Sonra da elə prezident olandan sonra da elə gözünüz bizim üstümüzdədir. Bütün nailiyyətlərimiz sizi ilə bağlıdır. Hamısı ilə siz fərəhlənirsiniz, bizə də fikir verirsiniz. Ona nə deyə bilərəm? Çox sözlər. Mən onu da deyim sizə ki, Cənab Heydər Əliyev 1969-cu burada şeydə rəhbərliyə gələndən sonra bütün sahələrlə maraqlandı hər yerindən, bizim neftçilərlə də maraqlandı. O vaxt biz dənizin dərinliyi 40 metr olan bütün sahələrdə yataqlar kəşf olunmuşdu. Odur ki, gəmiçilik üçün gəmilər yox idi. Az bir müddətdə 400-dən artıq gəmi aldı. Qıran gəmiləri, yük daşıyan gəmilər. Bunlar hamısı demək olar ki, bunlar da imkan verdi ki, indi adları dünyada məşhur olan Azəri Çıraq günəşli yataqları kəşf olundu. Doğrudan da Cənab Heydər Əliyev elə bir ki, gələcəyi görürdü, görəcək edirdi, böyük işlər gördü. Bunu ilə də doğrudan da şeydə, təşəkkür edirəm deməli sizə. Çox böyük iş gördünüz. Mən bir gün demək olar ki, ən xoşbaxt günlərimdən biridir. Hər şeyi gözləyərdim. Amma dənizdə mənim adıma gəmi olsun. Valla, bunu heç yatıb yuxuda da görə bilməzdim. Bu ədalətlidir. Bu da özü də ki, tanker. Bildiniz, bu məsələ ondadır ki, bilirsiniz, mən bütün gəmilərdə demək olar ki, olmuşam. Amma tankerdə də deyəsən, olmuşsan. Çünki hava bərk külək olanda başqa gəmi ilə qırağa çıxmaq mümkün deyildi. Görürsən, bu tankerlərdən biz qırağa çıxırdıq. Hörmətli prezident, belədir ki, əgərləri insanın bədənini sən bir neft sənayesi adlandırsan, gəmiçilik onun ayaqlarıdır, bitti. Gəmiçiliksiz biz heç bir şey, nə dənizdə yataq açmışıq, nə işlər görmüşük, nə inirik, bunlar hamısı gəmiçilikdən əlaqədərdir. Çünki ayrı cür biz suda ayrı iş görə bilməzdik. Özlə bu gəmiçilikin obri gəmiçilikdən, dəniz gəmiçiliyin fərqi ondadır ki, obrilər birbaş bir limandan başqa limana gedir. Amma bu açıq dənizdə gedir, yaxınlaşır. Odur ki, bütün bu kollektivə öz təşəkkürümü bildirirəm. Bu böyük vəzifədir. Mən nə deyim? Mən bir də təkrar edirəm ki, bu mənim ən xoşbaxt günlərimdən biridir. Mən sizə necə minnətdarlıq eləyim, necə təşəkkürümü bildirim. Mənim əlimdən nə gələr? Ancaq onu bilirəm ki, sizin xatırınızı dünya qədər istəyirəm. Ölənə qədər də siz mənim yadımdan, mən Cənab Heydər Əliyev, nə söz, mən heç vaxt yadımdan çıxmayacaqsın. Çox sağ olun, minnətdaram. Sağ olun, Xoşbəxt müəllim. Siz Heydər Əliyevin işlərini xatırlatdınız. 70-ci illərdə doğrudan da Azərbaycan neft sənayesinin yeni dövrü başlamışdır. Və siz də o işlərin iştirakçısı kimi bu günləri yaxşı xatırlayırsınız. Məhz Heydər Əliyevin təşəbbüsü nəticəsində Azərbaycanda, Xəzər dənizində neft
qaz yataqlarının işlənməsinə yeni təkan verildi. O cümlədən yaxşı xatırlayırsınız ki, məhz Heydər Əliyevin təşəbbüsü ilə və deyə bilərəm ki, təkidi ilə dərin özürlər zavodu inşa edilmiş. İnşa edilmiş. Hansı ki, o vaxt Təşdərxanda planlaşdırılmışdır. Ondan xəbər tutdu və Sovet hökumətinin yüksək vəzifəli şəxslərinə müraciət etdi və sübut etdi ki, bu dərin özüllər zavodunun tikilməsi üçün ən məqbul yer Bakıdır, Azərbaycandır. Çünki nə üçün? Çünki Xəzərin bütün neft-qaz sənayesinin mərkəzi buraydır və buna nail oldu. İndi siz də yaxşı xatırlayırsınız ki, biz əsrin kontraktı üzərində işləməyə başlayanda bu dərin özüllər zavodunun bizdə olmasının nə qədər böyük əhəmiyyəti var. Çünki əgər bu zavod olmasaydı, bizim bütün kontraktlarımızın icrası bəlkə də 5-10 il gecikə bilər. Yəni, o vaxt bunu etdi və müstəqillik dövründə. Və Heydər Əliyev neft strategiyasının icraçıları kimi biz sizinlə əsrin kontraktı üzərində digər yoldaşlarla bərabər işləmişik və o günləri də həmişə xatırlayırıq. Və bugün inkişaf edən, güclənən Azərbaycanın təməli məhz o vaxt qoyuldu. Əgər o kontrakt imzalanmasaydı, bizim gəlirlərimiz olmayacaqdı. Gəlir olmayan yerdə hər hansı bir inkişafdan söhbət gedir. Və bugün Füzuli Öndərin siyasətinə sadiq qalaraq yeni nəqliyyat infrastruktur obyektlərini yaradırıq. Bax, bu tankerin yaradılmasının təməli 9 il bundan əvvəl qoyulmuşdur. Gəmi qayırma zavodunun istismara verilməz. O qərarı da mən qəbul etmişdim. Bunu biz həll etdik. O vaxt bəziləri hesab edirdi ki, buna ehtiyac yoxdur. Onsuz da biz başqa ölkələrdən gəmilər, tankerlər alırıq. Mən bilirdim ki, bunun böyük əhəmiyyəti olacaq. İndi heç kimdən asılı deyilik. Özümüz həm peşəkar komanda var, həm təcrübə var. Bütün deməli burada inşaat işləri yerli mütəxəssislər tərəfindən aparılır və biz hər il bir neçə tanker, quruyuk gəmisi, roro gəmisi, para inşa edə bilirik. Və sizin adınıza bu gəminin olması bu hesab edirəm ki, çox ədalətlidir. Bu düzdür, bir nadir bir haldır. Bəlkə də deyə bilərəm ki, yeganə bir haldır. İnsanın sağlığında onun adına gəmi deməli verilir. Gəmiyə onun adı verilir. Amma bu ədalətlidir. Siz bilirsiniz ki, mənim sizə çox böyük hörmətim var. Həm mütəxəssis kimi, əfsanəvi neftçi kimi, gözəl insan kimi və sizin bax bu gün bizimlə bərabər burada olmağınız bir çoxlarını ruhlandırır. Ki hələ bu yaşda da adam yumraqdır, sağlamlığı da yerindədir və öz optimizmlə, bu nikbinliklə hamımızı, necə deyərlər, daha gözəl işləri görməyə ruhlandırır. Ona görə təbrik edirəm, müəllim. Və mən demişdim yubiley tədbirində ki, bu tankerin açılışını bərabər eləyəcəyik. Bax, bu gün də gəldi. Sözün o qədər işimiz var, nə qədər bu ilə bərabər gəlib burada tankerin buraxılmasında iştirak eləməyimiz doğrudan da bizim hamımız üçün, burada olanlar üçün böyük fəxirdir. Və biz sizə hamımız burada oturduq, minnətdarlığımızı bildirik. Sağ olun, çox sağ olun. Sağ olun. Mən prezidentlə bir yerdə lent kəsirəm. Hə, bunu yaddan çıxartmaq olar, heç. Thank you.